Azərbaycanın işğaldan azad edilmiş Cəbrayıl rayonu ərazisində 2 ədəd BM-21 qrad yayılım atəşli reaktiv sistem aşkar edilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə hərbi dairələrdəki mənbələrdən məlumat verilib. Qurğular mərmiləri ilə birlikdə atəşə hazır vəziyyətdə tapılıb. Döyüş meydanında düşmən tərəfindən tərk edilən silah çox yaxşı vəziyyətdə qalıb. Aydındır ki, çaxnaşma içində geri çəkilən Ermənistan ordusu Bayraktarın hədəfinə çevrilməmək üçün döyüş əməliyyatları zamanı onları ərazidən çıxartmağa cəsarət etməyib və gizlətməyə çalışıb. Qradın yerləşdiyi ərazinin ətrafı minalanıb, ancaq gizli olan hər şey gec-tez bəlli olur. Kiçik təmirdən sonra qradlar Azərbaycan Silahlı Qüvvələrinin istifadəsinə veriləcək.